İmam-ı Səccadın şagirdlərindəndir, İmam-ı Dəhumun şagirdlərindən. İmam ona buyurdu, sübh vaxtında yatma ha. İmam ona buyurdu ya. La tənamənə qəblə tulu'i şəms. Buyurdu, gün çıxmamışdan qabağa yatma ha. Əlləşkinə sübh namazından qabağa bir 5-10 dəqiqə dur ayağa. Deməyəm, heç namaz qıl ki, bir gəl həyata bir bax ki, ulduzlara, gör nə qəşəng gözün görəyə. Rahat adam görək də, görəyəsən o maşının içəri çırağın yandıranda adam ranəndə qabağını görməyək. Yolda ranəndəli gelində o içəri maşının içəri çırağı var, onu yandırsa qabağın əməlini görməz. Onu soydurandan sonra qabağın qəşəng görək. Allah gecə vaxtında bu çıraq aləmi təbiət ki, içəridə yanır gün, onu soydurək. Ondan bizə də deyim, baxın görün bu aləmdə nə var. Gecə dur bir bax da, açan baxarsan. Gecə dur bax, gör nə qəşəng insanın göz görək aləmi, nə gözəldir. Yətəfəkkərunə fi xalqis səmavati vəl-ərz. Hesab demir, fəqət demir, ah çək. Denən Allah, bilməyəm nə eləyim. Allah ömrüm təbah oldu. Allah və vəli haçan yollarsa. Allah, Allah və imam-ı zamandan niyə məni ayrı salırsan? Göylə danış, yerlə danış. Əcəb xəlvət vaxtı, hamı yatıb, əslən səs gəlməyib, bir çıqqıtı da gəlməyib. İnsanın elə həvası cəm olub, elə həvası cəm olub Allahla danışmaya. Nə qədər ürəyində sözüm var, töküşünən zat-ı rububinin qabağına. Vəbtəğu iləyhil vəsilə. Töküşünən imam zamanının məhzərinə. Denən ağa, gecənin bu vaxtında ey yatmayan göz mənə bir bax ki nə. Ki İmam-ı Kazım əleyhissalam buyurdu, Bə əbi mən yərən nüzum sacidən və rakiən. Atam qurban sənə, oğlum İmam-ı zaman, İmam Əbdül buraya, atam qurban sənə oğlum, ey qaim, atam sənə qurban. Ki sən gecə vaxtında ulduzlara çobançılıq eləyəcəksən, həm ruku halında, həm sucud halında. Yəni yatmayacaqsan. Adamın ağası yatmayıb, adam özü rahat yatır. Bu cürdə olar, bu vəfalıqdır. Ay əcəb bir vəfayı. Dərhal ki imam buyurdu, İmam Səccad buyurdu, o sübh vaxtında əla əydina yucri, tamamı nizam-ı aləmi Allah bizim əlimizlə cərəyan verir. Rizq o, ruzi o, ömr, hər nə var biz məşiyyəti xudavənd ki bizdən cari olur. Yatma o vaxt özü bizə müttəsil elə, bir salam verməklə, bir salam verməklə. Nə qədər rahatdır. O qəs salam verginən, qəs salam verginən. Ta bir günüsü bu salamların nəticəsi cəmlənə. Ondan deyilə, sən bizdənsən, gəl. Gəl sən bizdənsən. Ağacan, ağacan. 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 Axı deyilər, anon da dedi, gəl bala Məhdi. Ağa, aləmdə hər kəsin pənahı yoxdur, səni çağırır. Ağa, Lut tək qalmışdı, rivayətdə varımız Lut tək qalmışdı. Fasıq qovm ətrafını alıb, evinə hücum gətirib, o mələklər bilmir evində olan mələklərdir. Fikrinə bir adlı qonaqlardır, deyə əlam bunlara hədd hürmət olacaq. Dedi, Allah kaş imamı zaman olaydı, gedəydim qapısına şikayətə. Etmem kapı arasından o kalan da deyim kaş balam olaydı, şikayet eleydim Allah. Hadi Allah kaş balam olaydı. Axı buyurdu ya Sarallah. Buyurdu onunla. Yəni ay intiqam ya Allah. Əyyühə sair, buyurdu əyyühə sair, yəni ay intiqam alan hardasan? Yəni oğul hardasan? Oğul hardasan? Nə gecdə Əlinin evində. O iki rivayət də var. Dəheyi dovumu Fatimiyə də gəlir. Rivayət çox qəmidir.